Ermənistanın Vatikandakı sabiq səfiri Nikol Paşinyanın ən qatı elehtarlarından biri, sabiq prezident Serj Sarkisyanın kürəkəni Mikayel Minasyan özünün sosial şəbəkə səhifəsindəki son paylaşımında erməni xalqını ittiham və hətta təhqir edib. Mo no Komuntaz Yeni Sabah az istinadən xəbər verir ki, erməni mətbuat orqanlarının da dərrc etdiyi həmin paylaşımda Minassian Ermənistanın son dövrlər başına gələnlərdə erməni xalqının heç də Paşinyan hökuməti və beynəlxalq birlikdən az günahkar olmadığını yazıb xalq gözü ölkəsinə tüpürür. Səbəblər fərqlidir. Bir hissəsi ona görə tüpürür ki, ölkədən getməyə hazırlaşır. Digər hissəsi nifrət hissindən kör olub, daha bir hissəsi ağrıdan, qeyri-müəyyənlikdən, acılıqdan və kədərdən tüpürür. Ancaq beynə olmayan xoşbəxtlər də var ona baxmayaraq səbəblər fərqli olsa da nəticə eynidir. Ölkəni parçalayırlar, hər şeyi verilir. Düşmənlər həzz alır, qarşı durmaq isə yoxdur. Minasian yazır, çərmənlər öz ölkələrinə göstərdikləri biqanə münasibətə görə bu gün düşdükləri duruma layiqdirlər. Xalq ölkəyə, hakimiyyət xalqa, dünya isə Ermənistan'a tüpürüb, dünya Qarabağ'ın necə məhv edilməsini sakitcə müşahidə etdi. Xarici borcun şişirilməsini alqışladı və bundan pul qazandı. Ermənistanı sürətlə anti-Rusiya plasdarmına çevirir və onu Türkiyənin Avropaya təsirinə qarşı xırda qəpik kimi istifadə edir. Minasian yazır ki, müxalifət nə s etməyə çalışsa da, xalq yerindən tərpənmədi və ona görə də müxalif siyasi qüvvələr küçələrdə xalq üçün donmaqdan vazgeçdi. O yazsında bildirir ki, erməni xalqı bu günkü alçaltdıcı duruma düşməyi özbiganə davranışları ilə haqq qedib maraqlıdır ki bütün bunları yazan Ermənistanın dağılmasına, ermənlərin isə ac yalavas qalmasına etiraz edən sabik səfirin özü Avropada lüks səyahət sürməkdə davam edir və daha çox qaynatası Serx Sarkisyanın yığdığı pulları əritməklə məşğul məşhurdur.